Salam dostlar, kanalımıza hoş geldiniz. Natavan oğluna ad günü etdi. Müğənni Natavan Həbibinin oğlu Zeyn Əlinin 3 yaşı tamam olub. Xəbər verir ki, ifaçı övladının məclisində olan görüntüləri Instagram hesabından paylaşıb. Natavan oğlunun özəl gününün ailəsi və yaxın dostları ilə birgə evdə qeyd edib. Sözü gedən videonu sizlərə təqdim edirik.